Bugün 20-ci əsrin ən böyük dəhşətlərindən olan Xocalı soyqırımından 32 il ötür. 1992-ci ilin fevralın 25-dən 26-sına keçən gecə erməni hərbi birləşmələri keçmiş SSR ordusunun 366-cı motatıcı alayının köməyi ilə Xocalı şəhərinə hücum edərək dinç sakinləri gülləbəran edib. Erməni təcavüzkarlarının Azərbaycan xalqına qarşı törətdiyi növbəti kütləvi qırğın 613 nəfərin, o cümlədən 106 qadın, 63 uşaq, 70 qocanın həyatına son qoyub. 1275 dinç sakin əsir götürülüb. Onlardan 150 nəfərinin taliyi hələ də məlum deyil. 475 nəfər şikəst olub, 8 ailə bütünlüklə məhv edilib, 25 uşaq hər iki valideynini, 130 uşaq isə valideynlərindən birini itirib. 1994-cü ildə o zamanki Prezident Heydər Əliyevin təşəbbüsü ilə Milli Məclis 26 fevral Xocalı soyqırımı günü haqqında xüsusi qərar qəbul edib. Sənəddə hadisənin baş vermə səbəbləri və günahkarları təfsilatı ilə açıqlanıb. Bakının Xətai rayonunda Xocalı soyqırımı qurbanlarının xatirəsinə Ana Haraya adlı abidə ucaldılıb. Azərbaycan xalqı heç vaxt Xocalı faciəsini unutmayacaq. Erməni xalqı isə bəşəriyyət tarixində psixopat, insanlığa yad olacaq qədər vəhşi, barbar canilər kimi qalacaq.